Bak görürsünüz buna bakın. Bakın əriyə əriyə gedir. Bak fikir verin görürsünüz necə əriyir. Yəni bir müddət əvvəl müştərilərimizdən biri şərh bölməsində yazıb ki, istifadə elədiyiniz köpük bundan artıq olmayacaq ki, rastvaterin üstünə at və yaxud da ki, rastvater tök üstünə məhv olub aradan gedəcək. Birinci penoplası yoxlayırıq, gördüyünüz kimi. Real olaraq penoplası yoxladıq. Penoplası da hərçənd belədir. Bu cür vəziyyətdədir. Bu çoxsunun ağlı gedib penoplası elə bilir ki, penoplasla eyni tərkibdədir bu. İndi isə yuxarı hissədə bax köpük vurulub, bir dənəsini real olaraq qopardıram. Bir dənəsini qopardıram və qoyuram yerə. Eyni məhsulu da üzərinə tökürəm. Baxın. Yəni biz kimi məlumat verəndə ki, məhsulun kimyəvi tərkibi 2 saat ərzindən sonra çıxır. Buna inanan biraz azdır. Kimyəvi tərkibi var. Vurmaq üçün nəzərdə tutulub ki, kimyəvi tərkib olmalıdır. Amma 2 saatdan sonra hava yolu ilə tərkibində olan kimyəvi maddələr çıxır və təmiz məhsul qalır. Əgər təmiz olmasaydı, bunun da üzərinə rastvater tökəndə əriyərdi. Necə ki, bax görürsünüz, buna baxın. Baxın, əriyə əriyə gedir. Bax, fikir verin, görürsünüz necə əriyir. Yəni, kimyəvi tərkiblidir və bunun yaratdığı nə qədər xəstəliklər ki var, hələ onlardan xəbərsizdir. Mansar, püskürtmə köpü izolyasiya, tavanların isti soyuq izolyasiyası, mayaq qurma xidməti, standart mansarların yığılma forması, daxili təmir işləri, daxili isti soyuq izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.